Karaoke sevenlerin en sevimli şovusu Karaoke Özel'de Sabi Asim. Popüler mahnılarla eğlenceli hafta sonu. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Depavit D3 vitamini. Karaoke Özel. Axşamınız xeyir əziz tamaşaçılar. Hər birinizə ən baxımlı kanalda Özel Medianın hazırladığı Karaoke Özel verilişində salamlamaq çox gözəl bir his və duyğudur. Çünki bir saat ərzində sizin evinizə qonaq gəlirik. Sizin üçün bir-birindən gözəl seçilmiş nəğmələri canlı ifa edirik. Əminəm ki, bu enerjini siz də bizdən alıb bizimlə birlikdə rəqs edirsiniz, ifa edirsiniz. Və əlbəttə ki, o qədər gözəl və eyni zamanda istedadlı gənclərimiz var ki, onlar heç bitmək bilmir. Və Özel Media daima onların axtarışında olduğu üçün bugün həm özü gözəl, eyni zamanda hündürboy xanımlara o qədər bayılıram ki mən, səsi də gözəl olan Səbi Asimdir qonağım. Xoş gördük Səbi. Xoş gördük, çox sağ olun dəvətinizə görə, xoş idi mənim üçün. Sevə-sevə gəldim. Mənim üçün də çox xoşdur, bizim komanda üçün çox xoşdur. Səninlə bu birgə bir saatı keçirdim. Əlbət, əminəm ki, gözəl nəğmələrimiz olacaq, seçimlərimiz olacaq. Baxmayaraq ki, belə sarışın və biraz fərqli style və imajın, görkəmin var. Ümumiyyətlə, səndən biraz daha sonra daha çox söhbət edəcək ki, bizi izləyən tamaşaçılar və biz səni daha yaxından tanıyaq. Amma ilk elə başlamaq istədiyim ilk üçlüyümüz Azərbaycan haqqında olacaq nəğmələrimizdə. Olsun. Çox sevdiyim nəğmələrdən biridir, Brilliant Dadaşovanda ifa elədi. Azərbaycanım. Və Şən Azərbaycan, Polad Bülbüloğlunun ifa etdiyi, hər birimiz aşıq olduğumuz bir nəğmədir sözləri, dillər əzbəri olan. Və üçüncü nəğmə isə Bakı Əziz Şəhər, Mehriban Diyar. Əslində, hər bir nəğməni sevirəm uşaqlıqdan. Əlbəttə, hər bir nəğmənin özəl xüsusi yeri var. Amma yəqin ki, mən Şən Azərbaycan, Şən Azərbaycan. Bəli. Onu seçəcəm. Üçlü Anjelika Varum və Leonid Agustinin duetlərindən təklif etmək istəyirəm. Ümumiyyətlə, necədir?
Deyə bilmərəm ki, onların fanatıyam, amma bəzi mahnılarını bilirəm. Bəzi mahnılarını bilirsən. Çox sevdiyim nəğmələrdən biri Опет февраль, как господин, снимает белое пальто. Ve ikinci nəğmə Как не думать о тебе, думать о тебе, больше не могу. И все в твоих руках. Məncə elə Все в твоих руках, onu seçəcəm. Olsun. Все в твоих руках.
ты знаешь, все в твоих руках, все в твоих руках, ты наше я. Verilişimizin xüsusi sponsoru Chipsim Chipsləri. Chipsim Chipsləri ekoloji təmiz xam maldan hazırlanır və ən son texnologiyalarla qablaşdırılır. Və ən əsası onu vurğulamaq istəyirəm ki, özəl medianın komandası Qəbələyə üz tutmuşdu. Tarlalarda doğrudan da necə təbii şəkildə toparlanan tarlalarımızdan yığılan mallardan və ən əsası təbii kartofdan hazırlanan Chipsim Chipsləri sizin ağız tamınızı qoy ürək rahatlığı ilə bəzəsin. Sizin doğmalarınızın, eyni zamanda sevdiğiniz övladlarınızın film izlərkən, söhbət edərkən ağız tamınızı bəzəyəcək ləzzətlərdən biri elə Chipsim Chipslərinin 5 növüdür ki, öz ürəyinizə görə, öz zövqünüzə görə seçim edə bilərsiniz. Növbəti üçlüyümüzə keçid almaq istəyirəm. Bəlkə də 2016-2017-ci ildə bu Ulduzdan səsləndirdiyim duetləri və öz mahnıları çox aktual idi. Hansı məkana gedirdi, restoran, klub, fərq eləmir. Hətta supermarketlərdə, hər yerdə onun nəğmələri səslənirdi. Söhbət moddan gedir. Kan de samaya, pasnı rəminə. Və son zamanlar duetləri o qədər aktualdı. Zivirtdən oxuduğu bir nəğməsi daha var. Barusa, dəhşət çox bəyənirəm bu mahnılarını. Və üçüncü nəğmə hal-hazırda öz ulduzluğunu heç itirməyən Johnny-dəndir. Çətindir. I love your voice. Çətindir. Çünki həm moda qulaq asıram, həm Johnny-ə qulaq asıram və nəğmələrini dinləyirəm, bəyənirəm. Amma məncə qeyd elədiyimiz kimi hər yerdə səslənən Motun Kapkan mahnısını seçəcəm. Olsun, olsun. Doğrudan da yadına gəlirsə 16-dan 17-yə keçəndə hər yeni içərliyini qeyd edən bütün məkanlarda bu mahnı səsləndi. Hətta onu sevgi himni kimi elan eləmişdilər. Bəli, bəli. Чертовски прав был Ньютон, воронка
тебя тянет, Люда. Но ведь бывало, что хана, бывало, что хамам. Ты разжигала мне на сердце хам. Хам. Шва мне. Хотя куда я без тебя, честно. Пойду по льду и сразу провалю с треском. Твоя чудовище, твоя принцесса, твое сокровище ЮНЕСКО. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Depavit D3 vitamini. Karaoke özel. Reklamlardan sonra devam edəcək. Növbəti üçlüyümüz. Növbəti üçlüyümüz daha enerji doludur. Biraz hamımız yuxudan da oyanmış olacaq. Romantik atmosferdən biraz çıxırıq. Və I love rock and roll diri. Twist again and we will rock you. Məncə burada seçmək çətin olmayacaq, çünki ömür boyu mənim həyatımda məni belə deyim, mənim yanında olan bir dənə mahnı var, o da I Love Rock and Roll'dur. I Love Rock and Roll, ne güzel, ne hoşdur. Bütün müsabiqələrdə ona görə də yəni onu seçəcəm. I Love Rock and Roll. Down by recognition, I knew he must have been about 17. The beat got going strong, play my favorite song. And I keep feeling good belong, so play with me, yeah me. And I keep feeling good belong, so play with me, yeah me. Singing hand up, rock and roll. I love.
Növbəti üçlümüzə keçid almaq istəyirəm. Çox sevdiyim Rus estradasından 3 fərqli müğənnidəndir. Amma hər birisinin üçünün də enerjisini səndə hiss edə bilirəm. Maraqlıdır kimdir? Spektakla končin, Polina Gagarina. İkinci nəğməmiz. Popitka номер 5. Və Labadadan Superzvezda. Əşi Superzvezda. Hay. Yəni üçünü də sənə yaraşdırmışam. Həm səsinə, çox tematik mahnılar əslində. Bilmirəm. Gəl hamısını oxuyaq. Oxuyaq. Hərəsindən bir bən razıyam. Yəqin ki, Popitka номер 5 seçəcəm. Aa, doğrudan? O qrupanı çox sevirəm. Viagra qrupasını. Deyə bilməzdim ki, Labadanı ya... Polina Gagarina. Polina Gagarina'nı sevmirəm. Ama... Sadece olarak ürəyim belə dedi, ürəyim belə istədi. Ümid edirəm ki, yaxın gələcəkdə bəlkə də o qrupada və yaxud o, onun kimi bir qrupada da sənist olarsa. Aa, hər şey ola bilər. Niyə də olmasın? Olsun. Hər yerdə çox sevilirdi. Özdə karaoke ifa edirdi. Düşünürəm ki, ən ideal seçimlərdən biri idi. Yəni karaoke də bu mahnıdan yan keçən xanım mən görməmişdim bir müddətdir. Yadıma gəlirsə, hər yerdə bu var idi. Sonra sevilən nəğmələrdən biri də var idi.
O minə bayılsa drogo. A, düzdür. Onlardan o mahnını hətta daha çox tanıyırdım nəinki bu mahnını. Bu mahnını belə deyim, hit vaxtlarında bilmirdim. Eşitməmişdim bu mahnını. Bir neçə ildən sonra duet var idi. Yadıma gəlmir. Nəsə yenə də ayrılıqdan oxuyurdular. Məncə o qrupanın mövzuları hələ sevgi mövzusudur. Sevgidir və ayrılıqdan oxuyurlar. Ayrılıqdan hələ. Əksəriyyət vaxtı ayrılıqdan, xanımların belə iddiasından oxuyurlar doğrudan da. Amma çox bəyənirəm onları. Doğrudan da gözəldir. İnsan yəni nəğmələri xanımlara daha yaxındır. Amma vizual olaraq da bəylərin gözünü çox oxşayırlar gözəllikləri ilə. Vizual olaraq insan hətta nəinki bəylər, xanımlar da onlara baxmaq istəyir, zövq alır. Hə? Çox gözəldirlər hərəsi. Mənə elə gəlir ki, Valeri Miladze və Konstantin Miladze çox ideal seçirlər onların hər üçünü. Məncə də, hə. Bu səfər üçlüyümüzü spektakl demişkən daha öncə filmlərdən hazırlamışam. Film deyərkən müzikallara üz tutdum. Mənə çox yaxın bir mövzudur. Mən də elə düşündüm ki, mənim qədər sən də sevəcəksən müzikalları, ona görə mahnıları da əzbərə biləcəksən. Və seçimimiz bəlkə də biraz çətin ola bilər. Amma çox sevdiyim filmdən Moulin Rouge-dan ilk nəğmə oradan olacaq Lady Marmalade. Çox dadlı, ləzzətli bir mahnıdır. Eynən mənim qonağım kimi gözəl bir nəğmədir. Çox və ikinci mahnı isə La La Land. Oscar mükafatı da almışdı yadındadırsa. Yadımdadır. City of Stars nəğməsi. O qədər gözəl, ürəkdən sevgi dolu ifa edirlər ki bu nəğməni. Mən hər dəfə o filmə baxanda özümə elə bilirəm ki, şəhərdə gedəndə müzikalı da hiss edirəm. Yarışın altında. Və çətirlə belə o rəqs edirdi. Qarşıdan da payzaylar gəlir. Tam məncə məqamıdır. Və üçüncü mahnı. Çox sevdiyim, dəhşət xəstəlik dərəcədə aşıq olduğum bir insandır. Və onun müzikalda görəndə məni vale etmişdi. Yenidən özünə aşıq olmuşdum. Bu Christina Aguilera-dır. Burlesk-dən Express mahnısı. Hansı seçimi deyil? Siz məni öldürmək istəyirsiniz burada deyəsən. Çünki müzikallara sevgim çox böyüdüm. Burlesk-də nə qədər gözəl nəğmələr var. Necə çoxlu sayda orada səhnələr var. Ümumiyyətlə, mən bütün günüm müzikallara baxa bilərəm. Rəqslər, hərəkətlər. Bizdə çəksəydilər, mən özüm şəxsən əsas rolda olardım. Müzikallı çox sevirəm. Mən də dəhşət çox sevirəm. Ona görə də mənə çətindir, çünki burlesk müzikallı çox sevirəm. Moulin Rouge müzikallının həmin mahnısı Lady Marmalade mənim ilk çıxış elədiyim musical idi. Ay, nə gözəl. İkinci ya birinci kursda oxuyurdum. İlk musical idi. Lady Marmalade dalmış oldum. La La Land mən ifa eləməmişəm. Bilirəm təbii ki bu musicalı. Amma mən cəhd eləyərəm. Deməli yoxdur. Mənim üçün yad olan bir nəğmədir. Nəğmədir, bəli. Amma mən cəhd eləyəcəm. Gəl, yox, mən də sənə kömək edəcəm. Çünki çox sevdiyim filmdir və dəhşətli dərəcədə böyük bir isti sevgi daşıdığım filmlərdən olan nəğmələrdən biridir. City of stars, there's so much that I can't see.
think I wanted to stay. City of stars, are you shining just for me? City of stars, you never shine so brightly. Verilişin xüsusi sponsoru Chipsim Chipsləri. Sponsor Depavit D3 vitamini. Karaoke özel. Reklamlardan sonra devam edecek. Növbəti üçlüyümüz şanson musiqisindən olacaq. Biraz fərqli olsunlar. Bu gözləri görəndə fikrimi dəyişmək istədim, amma artıq gecdir, şanson olacaq. Olsun. Fikirləşim. Gitara. Любовь Успенская. А я сяду в кабриолет и уеду куда-нибудь. Düzdür, kabriyelit 24. mərtəbəyə qalxa bilməz. Biz vertolyot minə bilərik, türklər demişkən helikopterdən istifadə edə bilərik. Və doğrudan göyün 24. qatında bu cür rahat, bu cür özəl və xüsusi özümüzü hiss etdiyimiz üçün Haybuz komandasının bütün əməkdaşlarına xüsusi və dərin təşəkkürümü bildirmək istəyirəm. Və 3-cü nəğməmiz Vayenqadan olacaq. Kuru! Mən çox sevinirəm ki, üçüncü mahnını bildim, tanıdım. Çünki şansonla aram yoxdur əslində. Sadəcə olaraq balaca olanda valideynlərimin həvəsi var idi musiqiyə həmişə, ümumiyyətən. Və Vayenqanı çox qulaq asırdılar maşında. Və mən onunla oradan öyrənmişəm biraz. Chopin də var. Deyin ki, onu da bilirsin. Ola bilsin ki, belə qulaq assam biləcəm. Və mən sevindim ki, heç olmasa bir mahnını tanıdım. Heç olmasa. Onda biz seçim eləmirik. Yox, seçimi artıq elədik. Biz bir yerdə elədik, biz dəqiqləşdirdik. Vayenqadan gedir. Bəli. Amma çox pozitiv və ritmik mahnıdır. Я поняла, да и ты далеко не дурак. Снова стою одна, снова курю, мама, снова. А вокруг тишина, взятая за основу. Снова стою одна, снова курю, мама, снова. А вокруг тишина. Вроде бы нашли пятый элемент, разделив его напополам. Да не важно, что ты сказал, ведь не важно, что а как. Я тебя услышала, я поняла, да и ты далеко не дурак. Снова стою одна, снова курю, мама, снова. А вокруг тишина, взятая за основу. Снова стою одна, снова курю, мама, снова. А вокруг тишина,
хватая за основу. Лицо, ты бы знал, что она говорит. Да не важно, что ты сказал, ведь не важно, что ока. Я тебя услышала, я поняла, да и ты далеко не дурак. Снова стою одна, снова курю, мама, снова. А вокруг тишина. Стою одна, снова курю, мама, снова. А вокруг тишина, взятая за основу. Azərbaycan filmlərindən təklif eləmək istəyirəm bu səfər üçlüyün. Çox sevdiyim yuxu filmindən Gilavar nəğməsi. Çox qəşəng mahnıdır. Çox gözəl nəğmədir. Qaynana filmindən Məhəbbət çırağı. Hətta ona sevgi nəğməsi belə deyirlər. O dərəcədə insanlar çox sevir nəğməni. Və üçüncü nəğməmiz Uşağın son gecəsindən olacaq. Gəlin səhər. Belə deyim, hər üç nəğməni sevirəm, bilirəm, dinləyirəm. Sadəcə olaraq mən özüm çox impulsiv və energiyalı olduğu üçün. Energiyalı olduğum üçün mən elə nəğməni seçəcəm. Məhəbbət çırağı. Mən də təxmin edirəcəm. Məhəbbət çırağı. Amma yenə də bütün nəğmələri çox sevirəm. Qulaq asıram, oxuyuram. Amma yenə də bugün Məhəbbət çırağı. Çiçekli solmaklardan
Verilişimizin xüsusi sponsoru Chipsim Chipsləri. Chipsim Chipsləri ekoloji təmiz xam maldan hazırlanır və ən son texnologiyalarla qablaşdırılır. Və ən əsası onu vurğulamaq istəyirəm ki, özəl medianın komandası qəbələyə üz tutmuşdu. Tarlalarda doğrudan da necə təbii şəkildə toparlanan tarlalarımızdan yığılan mallardan və ən əsası təbii kartofdan hazırlanan Chipsim Chipsləri sizin ağız tamınızı qoy ürək rahatlığı ilə bəzəsin. Sizin doğmalarınızın, eyni zamanda sevdiyiniz övladlarınızın film izləyərkən, söhbət edərkən ağız tamınızı bəzəyəcək ləzzətlərdən biri elə Chipsim Chipslərinin 5 növüdür ki, öz ürəyinizə görə, öz zövqünüzə görə seçim edə bilərsiniz. Və əlbəttə ki, verilişimizin xüsusi sponsorları Chipsim Chipsindən sənə də gözəl bir hədiyəmiz var. Muş olsun. Çox sağ olun. Verilişimizin sponsoru Depavit D vitamini. D vitamini bilirik ki, ən əsas günəşdən aldığımız bir vitamindir və çox təəssüflər olsun ki, bir çoxlarımız çox çalışdığımız üçün günəş işıqlarına həssəd aparırıq və bu səbəbdən də D vitaminin azlığını yaşayırıq. D vitaminin azlığı isə immun sisteminin zəifləməsinə gətirir, çıxardır və immun sistemimiz zəif olduğumuzda əhval-ruhiyyəmiz biraz düşkün olur və əlbəttə ki, ətrafımıza, sevdiklərimizə, doğmalarımıza gözəl əhval-ruhiyyə bəxş edəydiyə qoy həyatımızı günəş tək saçacaq Depavit D vitamini olsun. Məndən deyil, apteklərdən soruşun. Xüsusi hədiyəmi isə özəl olaraq qonağıma özüm hazırlamışam. Buyur. Çox sağ olun. Artıq verilişimizin sonuncu nəğməsinə gəlib çatmışıq. Çox gözəl enerji dolu bir günümüz oldu, bir saatimiz oldu demək olar səninlə birlikdə. Və əminəm ki, sənin də sonda deyəcək sözlərin var tamaşaçılara. Daha sonra isə biz sonuncu nəğməni seçim edəcəyik səninlə. Yenə də dəvətiniz üçün təşəkkürümü bildirirəm sizə, bütün özəl medianın işlərinə və tamaşaçılara isə uğurlar arzulayıram ümumiyyətən və dün özəl medianın işçilərinə təşəkkürümü bildirirəm. Başda Eladı xanımına dəvətinizə görə və izləyicilərimizə demək istəyirəm ki, bayaq qeyd elədiyiniz kimi çox enerjili bir veriliş oldu. Mən də izləyicilərimizə arzulayıram ki, bütün həyatları belə enerjili olsun. Amin deyirik və qoşuluruq bu deyilən sözlərə əlbəttə ki, enerjiniz heç bir zaman azalmasın və insanlar, ətrafınız, sizin yanınızda olan, sizdən uzaqda qalan insanlar belə sadəcə zənginizdən, bir səsinizdən, avazınızdan artıq enerjidir, günəşdir hər yana işıq saçsınlar. Xoşbəxtlik sizin evinizdən, ocağınızdan yan keçməsin və biz də hər həftə sonu sizin evinizin ən sevimli qonağı olaq. Əlbəttə ki, mənim verilişimdə bizim komandanın siz də bir üzv olmaq istəyirsinizsə, bizimlə birlikdə ifa etmək istəyirsinizsə, bu bir saada öz nəğmələrinizlə bizi izləyən tamaşaçıların evində qonaq olmaq istəyirsinizsə, o zaman özəl medianın İvanları, darvazaları, qapıları üzünüzə açıqdır. Bizə sosial şəbəkə üzərindən, Instagram üzərindən Kazım Sübhana, mənə, İlhama, eyni zamanda özəl medianın öz səhifəsinə yazmağınız yetərlidir və öz ifalarınızı göndərirsiniz. Daha sonra isə siz qonaq olursunuz və sizi dinləyən tamaşaçılarınız olur. Təşəkkürlər ki, bu bir saat bizimlə birlikdə oldu və məhz bu enerjinin sayəsində əminəm ki, hər ifaçının arzusu var. O arzulardan biri də demək olar ki, deməzdim ki, tam da dəqiqliyindən elə əsası, amma ən azından haradasa xəyal etdiyi bir məqam olur ki, Avroviziya yarışmasında iştirak etsin. Düzdür. Bəli. Və əminəm ki, sənin də öz sevdiyin nəğmələr var. Bu səfər üçlüyü mən sənə təklif etməyəcəm, amma Avroviziya yarışmasında sənin ruh halına, sənin musiqi zövqünə ən yaxın hansı nəğmədirsə, həm səni tanımış olaq, həm ifanda dinləyək. Belə deyim, əslində Eurovision-ın böyük fanatıyam və uşaqlıqdan bu yarışmanı izləyirəm. Çox mahnı deyə bilərdim, sadalaya bilərdim. Sadəcə olaraq, siz dediyiniz kimi mənim ruh halıma yaxın bir mahnını oxumaq istəyirəm və mənim fikrimcə nə vaxtsa gələcəkdə mən Azərbaycanı Eurovizionda təmsil eləsəm belə bir mahnı ola bilər. Aha. Yəni mənə uyğun ola bilər belə mahnı. Bizim özəl medianın karaoke-si çox böyük olduğu üçün hansı nəğməni desən açə biləcəm, sən təklif elə görək hansı mahnıdır? Köhnə bir mahnıdır. Aha. Qalib bir mahnıdır. Mm-hmm. Ukrayna, Ruslana, Wild Dances.
Well, Dancers çok güzel bir seçimdi. İşin hususi sponsoru Chipsim Chipsleri. Sponsor Depavit D3 vitamini.